Əziz həmvətənlər, əgər siz məndən Azərbaycanın müstəqilliyinə və demokratik inkişafına ən böyük təhlükə nədir sualını versəydiniz, soruşsaydınız, mən Qarabağ məsələsindən, beynəlxalq terror təhlükələrindən danışmazdım. Çünki bunun qarşısında dövlət bütün gücü ilə dayanır. Mən neft ölkələrində demokratiya qurmaq olmur, yaxud da ki, İslam dini demokratiyaya mani olur kimi fikirlər üzərində də dayanmaq istəmirəm. Bundan yetərincə mübahisələr eləmək mümkündür. Ancaq mənim aləmimdə Azərbaycanın hazırki dövrdə milli varlığına ən böyük təhlükə mövqesizlikdir, laqeydlikdir, biganəlikdir. Diqqət yetirin, bir ildən artıqdır ki, Avropadan Azərbaycana qarşı terror təhdidləri, siyasi qətillərin həyata keçiriləcəyi ilə bağlı xəbərdarlıqlar, yaxud da ki, müqəddəs yerlərin dağıdılması ilə bağlı çağırışlar edilir. Onlar özlərini 12-ci Qızıl Ordunun əskərləri kimi aparırlar. Bu, müasir dildə, bir qədər politoloji dildə ona hibrid müharibələri deyirlər. Amma mütləq əksəriyyət susur. Ona görə də mən bu tribunadan istifadə eləyib, 100 minlərlə Heydər Əliyev sevərlərə müraciət eləyirəm. Onlar hər zaman dövlətçiliyin yanında olublar. Mən onlara çağırış eləyirəm ki, kimsə onların ideallarını ləkələmək istəyirsə, qoy onlar kəskinliklə cavab versinlər. Mən bu tribunadan hökumət adamlarına, dövlət nümayəndələrinə, icra hakimiyyəti orqanlarının nümayəndələrinə çağırış eləyirəm. Gördüyünüz kimi, ayrı-ayrı qüvvələr ki, hədəf olaraq həm də sizi seçirlər. Amma bir vaxtlar vardı ki, Heydər Əliyevin adı ilə bağlı hər həftə 2 dəfə, 3 dəfə kitab təqdimatlarına bizi dəvət edirdiniz. İndi mən anlayıram ki, sizin yaradıcılıq pəriniz uçub gedib. Mən də hakimiyyətə gəlsəm kimisə asacam və ya kəsəcəm iddiamla burada çıxış eləmirəm ki, konkret olaraq siz əgər bu dövlətin əsgəriyəm özünüzə deyirsinizsə, hansı səngərdə döyüşdüyünüzü göstərin. İmam Əli deyir ki, susmaq 2 səbəbdəndir. Ya bəyənmədiyim bir şeyə görədir, ya sevdiyiniz bir şeyə görədir. İndi sizdə hansındandır? Ulu öndər Azərbaycan od alov içində yananda təsadüfi deyil ki, özünə heç kimi köməyə çağırmırdı, amma deyirdi. Mövqeyinizi göstərin. Mən elə hesab edirəm ki, bunun indi əhəmiyyətini biz başa düşməkdəyik. Mən bu tribunadan Xarişlər Naziri Elmar Məmmətyarova çağırış eləmək istəyirəm. Onsuz da 10 illərdir apardığınız danışıqlar haqqında bir dəfə də nə xalqa, nə də ki, parlamentə hesabat verməmisiniz. Amma Avropanın səfirlərini, Bakıda olan səfirlərini yanınıza dəvət eləyib demək mümkün deyildim ki, Avropada ayrı-ayrı qüvvələri işitçi qiyafəsində hazırlayıb bizim əleyhimizə himayə eləməkdə məqsədləri nədir? Axı gördüyünüz kimi onlar dövlətə, Allaha, mənəviyyata, hər şeyə təhlükə törətdiklərini ortaya qoyurlar. Və məgər bu bəs deyilmi kimi siz onlarla bu məsələ ətrafında öz mövqeyinizi, fikirlərinizi bildirəsiniz. İstəyirlər həmvətənlər, ümumən burada gördüyünüz kimi namizədlər vaxtlarının bir hissəsini media məkanında, informasiya aləmində bizə qarşı olan hücumlara həsr eləməli oldular. Aşığı bizə irad tuturlar ki, əgər onlar namizəd deyilsə, nə üçün onlara vaxt ayırırsınız? Doğru iraddır, vaxt ayırmamaq da mümkündür. Amma onlar davamlı olaraq bunu edirlər ki, heç olmasa bir dəqiqə onlara həsr olunsun. Azərbaycanın demokratiyanı qurmaq istəyən 3 qüvvə var. Onun birincisi, biri, yəni xaricdə olan Rəsul Quliyevdir, hansı ki, vaxtı ilə parlamentin rəhbəri idi. Neft buruqlarını özəlləşdirmək istəyirdi və Heydər Əliyev ona imkan verməyəndə başını götürüb gedibdi. Uzun illərdir də Amerikada yaşayır. Sadə bir müqayisəni sizə demək istəyirəm. Əlimərdan bəy Topçubaşov, 100 il bundan əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinin rəhbəri. O insan istiqlal mücahidi olaraq buradan Tiflisə, Tiflisdən İstanbula, İstanbuldan Fransaya get. Paris Sülh Konferansında Azərbaycanın müstəqilliyini tanıtdır. 20-ci ildə buna nail ol, sonra bolşevik hücumu baş versin, işğalı baş versin, geri dönə bilmə. Parisdən Senkulu bir şəhərə get, orada da dünyadan gedir Azərbaycan deyə. Baxın, Rəsul Quliyevin yaşayışına bu 20 il ərzində, Əlimərdan bəy Topçubaşova, özünüz nəticə çıxara biləcəksiniz. Burada qeyd olundu, demokratiyanı qurmaq istəyənlərdən ikincisi, 90-cı illərdə Azərbaycana xaos qoyub gedənlərdir, hansı ki, Milli Şurada cəmləşiblər və Müsavat Partiyasıdır. Əli Kərimli burada olanların hamısını tənqid edir. Sadə bir argumentlə ona cavab vermək istəyirəm. Öz leksiyonunda. Əli Kərimli 1995-ci ildən 2002-ci ilə qədər Cənab İlham Əliyevin vəkili olubdur. Eldar Namazov da sağ-salamatdır, onun müəllimidir.
Bunu hər yerdə sübut edə bilərik. Və axırıncı mitinqdən çıxanda onun bu 20 il ərzində, yaxşı, keçmişini çox tənqid edirsiniz, cəbhə dövründən deməyin, indisindən danışın, bircə detalı demək istəyirəm, dediyimi yoxlaya bilərsiniz sonra mediada. Mitinqdən çıxan adamdır, 100 nəfər bunu himayə edir ki, maşınına əyləşsin. Adam əvvəl fikirləşir ki, bunu kimdir bu, belə deyək ki, vuran, öldürən, döyən? O gənclər ki, onu o cür himayə edirdilər, onları mən 92-ci ildə görmüşəm, onların hamısı indi Şəhidlər xiyabanında uyuyurlar. Ona görə də belə adamların Azərbaycana demokratiya vəd eləməsi mümkün deyil. Ulu öndərin hakimiyyət illərini sayırlar, buna da rəsmi bu tribunadan cavab verirəm. Heydər Əliyevin nə vaxt olmadığını mən sizə deyim hakimiyyətdə. Bu 1987-93-cü illərdir. Hansı ki, həmin illər Azərbaycanın həyatında fəlakətli illər kimi qalıbdır. Biz onları yaşamışıq. İstəsəz bir də yanvarı, istəsəz bir də 92-ci ilin Xocalı soyqırımını, rayonlarımızın işğalının başlanması prosesini deyə bilərik. İndi bu adamlar deyirlər ki, nədən növbədən kənar seçkilər? Axı onlar özləri növbədən kənarla gəlmişdilər. İstəyirsiniz bir də xatırladaq, Xocalı faciəsi baş verdi, növbədən kənar seçkilər oldu və onlar hakimiyyətə gəldilər. İndi növbədən kənarlıq üçün ölkədə bir xaos yoxdursa, amma Azərbaycan özünü oktyabra qalacaq seçkilər halında bu beynəlxalq dairələrin, məsələn gördüyünüz kimi Rusiya, Britaniya, Rusiya, Amerika və digər dövlətlər arasındakı o qovğanın, o təlatümün içərinə daxil etmədən gərəkən vaxtda təyin edirsə, burada nə qəbahət var ki? Və mənim aləmimdə o qüvvələr üçün təqvimin istənilən günü məğlubiyyət günüdür. Güya ki, aprelin 11-i deyil, oktyabrın 17-si və ya dekabrın 5-i ayrı bir fərq yaradır. Bu, onların hamısının məğlubiyyət günüdür. Əziz dostlar, əziz bacı qardaşlar, mənim aləmimdə demokratiya xaricdən ixrac olunmaz. Bu, mənim sizə dördüncü şüarımdır. Demokratiyanı özümüz qurmalıyıq. Hər bir dövlət başçısı xalqı ilə birliyini təmin eləməyə çalışır. Amma biz ötən illər ərzində gördük ki, bolşeviklər sovetizmi dünyaya necə yayıb onun əhatə dairəsini qurmaq istəyirdilərsə, demokratiyada bu cür bir ixrac siyasətidir. Demokratiyanın üstündən dövlətlərin quruluşunu, maraqlarını, iqtisadi planlarını və s. həyata keçirmək istəyirlər. Biz onun nümunəsini Ukraynada gördük. Gördük ki, hökuməti kənardan quranda onun nə ağır nəticələri olur. Əziz xalqım, gözəl bir söz var. Şərə qarşı mübarizə aparmaq azdır, xeyrin yanında dayanmaq lazımdır. Hər zaman xeyrin yanında olun, sağ olun.